Azərbaycan Demokratiya və Rifah Hərəkatının Qarabağ problemi ilə bağlı təşkil etdiyi ictimai dinləmə keçirilib. Tədbiri giriş nitqi ilə açan hərəkat sədrinin təşkilatı məsələlər üzrə müavini Ədalət Yusifli tədbir iştirakçılarının gündəlikdə duran məsələlərlə tanış edib. Daha sonra hərəkatın Qarabağ komissiyasının sədri Əlifzət Sadıqlı, hərəkatın məşvərət şurasının üzvü İlham İsmail, tibb elmləri doktoru Adil Qeybulla çıxış etdilər. Müzakirələrdən sonra təkliflər dinlənildi və yekun qətnamə qəbul olundu. Səbrlə qonsan dediyim ki, Maktvenə məxsusdur. Maktven bu fikri daha çox millətlərə tövsiyə xarakteri daşıyırlar. Deyir ki, daha çox torpaq əldə etməyə çalışın. Çünki o bir daha istehsal olmayacaq. Və ermənilər düşünürəm ki, Maktvenin həmin tövsiyəsinə kifayət edir, ciddi şəkildənlər edirlər. 100 ildə, son 100 ildə Azərbaycan torpaqlı hesabına iki dövlət qurular faktorlar. Biri düğün baxımlarının, digər isə nəzərlərindədir. Və indi gedən danışıqlar prosesinə hikmət dəyindir. Hikmət Xadzadənin münasibətdən təkcə çatdırmaq istəyirəm, xahiş edir. Çünki indiki platformada gedən danışıqların yekun nəticəsi olaraq mətbəyin gəldiyi nəticəni deyirəm. Yekun nəticəyə görə 5 rayonun qaytarılması ehtimal həddən artıq böyükdür. Bu, nəyin hesabına başa gələcək? Rus qoşunlarının sülhməramlıq ad altında bizim torpaqlarımız yerilməsi ilə və Dağlıq Qarabağın qiyməti hesab olunacaq o 5 rayonun qaytarılmasıdır. Və Dağlıq Qarabağın divələri itirilməsidir. Heç bir halda buna yol verilmək olmaz. Heç bir halda. Yəni 5 rayon Dağlıq Qarabağın qiyməti olaraq Azərbaycana qaytarılır. Və bu xəyanətdir, buna qarşı ümumxalq müqamətinin təşkilinə ötürü ADR hərəkatı bu platformada, yəni Qarabağ platformada dayanan bütün təşkilatlarının əməkdaşlarına hazır olduğunu. Ermənistana yeri düşdülər, Ermənistana qaytarıldıqdan sonra sülh danışıqlarına başlamalılar. Azərbaycan vətəndaşı olan ermənilər Azərbaycana, Ermənistan vətəndaşı olan türklər Ermənistana qayıtdıqdan sonra sülh masasında oturub sülh danışıqlarına aparmalılar. Eyni zamanda biz Ermənistan əraziyə iddiası irəli sürməliyik. Bu gün Ermənistanın torpaqları 29,8 kvadrat kilometrdir. 1918-ci ildə Batum konfransına müqaviləsinə görə Azərbaycan yalnız 9000 kvadrat kilometr ərazini güzəştə getmişdi erməni xalqına. O da o şərtlə ki, həmin Ermənistan Azərbaycanla konfederativ dövlət şəklində birləşməliydi. Amma 18-dən indiyə qədər bizim torpaqlarımız hesabına Ermənistanın torpaqları 29,8 kvadrat kilometr olur. Bu müharibə nəticəsində Ermənistandan qovulmuş yerli türklərin statusu və adı hallanmır. Bu necə, bu hökumət necə həll edəcək bu məsələni? Qarabağı həll etmək istəyirsinizsə, birinci bu hökumətin taleyini həll edin. Hökumət dəyişməlidir. Yeni konsepsiya gətirilməlidir. ATƏT-in Minsk qrupunun fəaliyyəti dayandırılmalıdır. Bu qrupun Azərbaycana təklif etdiyi bütün layihələr qüsurludur. Bu günləri tədbirdə hansı mövzular müzakirə olunur? Əsasən son zamanlar cəmiyyətdə daha doğrusu yuxarı hissədən səslənən belə bir fikirlər gedirdi ki, sülhə hazırlıq. Hər iki dövlət, yəni münaqişədə olan Azərbaycan və Ermənistan dövlətinin sülhə hazırlığı. Biz də düşündük, sülhə hazırlığı hamı deyir, ancaq bu hissədə hansı problemlər həll olunacaq? Sülhə ümumiyyətlə hazırlığa necə getmək lazımdır? Onun dinləməsini təşkillədik və maraqlı politoloqların, ekspertlərin bilavasitə çıxışını, yəni sizlər də eşitdiniz, biz də eşitdik. Yəqin ki, bundan da bir dinləmə sənədi ortalığa çıxardacaq cəmiyyət üçün. Buradan, məsələn, yeni bir nəticə alındı mı? Maraqlı bir fikir səsləndirildi mi? Kifayət qədər, bəli. Çünki məncə çıxışların böyük əksəriyyəti çox maraqlıydı və kifayət qədər bir-birini təkrarlamayan fikirlər var idi. Mənə görə çox maraqlı bir diskussiya oldu. Təbii ki, bu gün Azərbaycanda ən aktual ciddi problemlərdən biri olan
Dağlıq Qarabağ ətrafında elən danışıqlar. Bütün Azərbaycan ictimaiyyəti maraqlandırır ki, bizi də ciddi maraq edir, bizi də ciddi şəkildə düşünür. Və Dağlıq Qarabağ ətrafında hal-hazırda gedən danışıqlar prosesinə diqqəti cəlb etmək üçün biz politologların, ekspertlərin, ictimai siyasi xadimlərin bugün dəyər masası təşkil etmişdik. Və düşünürəm ki, burada səslənən fikirlər, verilən təkliflər, Avropalar boyulan tələblər bir sənət şəklində hakimiyyətin olacaq. Hal-hazırda konkret prinsiplər məlum olmasa da, gedən danışıqları mahiyyət etibarilə xalqların sülh hazırlanması formatında. Gedən danışıqlar nə istəyir? Azərbaycan xalqının, Azərbaycan dövlətinin ziyanını hesab edirik və nəyin bahası olursa olsun, Azərbaycan hakimiyyətindən gedən danışıqların mahiyyəti ilə bağlı, prinsipləri ilə bağlı, detalları ilə bağlı Azərbaycan xalqına açıqlamasını verməsini tələb edirik.